Fələk çəkibdi sinəmə, bu çəkilməz dərd qəmi. Əldə saxlaya bilmirəm bu ağlayan qələmi. Kim uçsun bu dünyada parçalanan qəlbimi? Sonasız qaldı gölüm, sonamı istəyirəm. Dərd bilənlər, uşaq kimi anamı istəyirəm. Çiçəklərin ən zərifi bilmədim ki, anam imiş. Mən bir dərdlə odlananda məndən əzəl yanan imiş. Övlad günah eləyəndə özün suslu sanan imiş. Qatarından ayrı düşən durnamı istəyirəm, dərd bilənlər. Körpə kimi anamı istəyirəm. Sən elə bir müqəddəssən, sənsiz körpə dil açmaz. Əzabınla düşən qəmi ay dolanar, il açmaz. Heç bir baxça xəzanında çiçək açmaz, gül açmaz. Barsız qaldı bağım, baxçam, barımı istəyirəm. Dərd bilənlər, körpə kimi anamı istəyirəm. Bu gəldişdə min sirlər var, düşmüşəm sazaqlara. Səni məndən alan yollar apardı uzaqlara. Söyləsən, alışar yanar dərdlərimi dağlara. Rıza deyər, o analı dünyamı istəyirəm. Dərd bilənlər, uşaq kimi anamı istəyirəm. Çok sağ olun. Biraz yorucu olmasın.